Royal Bankın Müşahidə Şurasının sədri Əlican və oğlu bankın baş direktoru Fuad Camla bağlı qərardan verilmiş kassasiya şikayetinə baxılıb. Ali Məhkəmə Bakı Apellyasiya Məhkəməsinin qərarını qismən ləğv edib. 14 epizod üzrə prosesual məsələdə yenidən baxılması üçün iş apellyasiya instansiyasına qaytarılıb. Qeyd edək ki, Azərbaycan Mərkəzi Bankının İdarə Heyətinin 2012-ci il 13 iyul tarixli qərarı ilə Royal Banka verilən lisensiya ləğv olunub. İttihama görə Əlican və Fuad Cam öz qulluq mövqeylərindən istifadə edərək onlara etibar edilən külli miqdarda özgə əmlakını mənimsəyərək talayıblar. Onlar rəsmi sənədlərə bilə-bilə yalandan məlumatlar daxil etməklə vəzifə saxtakarlığı törədiblər. Pul vəsaitlərinin əldə edilməsinin həqiqi mənbəyini gizlətmək üçün həmin pul vəsaitlərindən istifadə etməklə saxta maliyyə əməliyyatları həyata keçiriblər. Bununla da külli miqdarda pulu legallaşdıraraq mənimsəyiblər. Əlican 2019-cu ildə Dubai'da tutularaq Azərbaycana ekstradisiya edilib. Fuad Cam isə eyni ildə ölkəyə qayıdarkən tutulub. Bakı Apellyasiya Məhkəməsinin qərarı ilə Fuad Cama 8 il, Əli Cama 5 il həbs cəzası verilib.